Bismillahirrahmanirrahim. Salam değerli izleyiciler, hoş gördüm her birinizi. Ayadan mesajlar verilişində. Allah'ın lütfiyle yeniden sizlerin xidmətindeyim. Değerli izleyiciler, bugün qeyd etmək istediğim ayələr Enfal suresinin 2 ve 3. ayələridir ve daha sonra çalışacağım onların verdiği mesajlar. Bir neçə mesajı siz değerli izleyicilere çatdırın. Ayə belə başlayır ki, إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم وإذا تليت عليهم آياته زادتهم إيمانا وعلى ربهم يتوكلون. Digər ayə isə bundan ibarətdir ki, الذين يقيمون الصلاة ومما رزقناهم ينفقون. Bəli, ayələrdə Allahımız buyurur ki, birinci ayənin tərcüməsi bundan ibarətdir ki, dəyərli izləyicilər, ennəməl mu'minunə ləzinə mü'minlər buyurur ki, Allahımız o kəslərdir ki, Allahın adı zikr olunanda idə zəkir Allah və cilət qulubuhum, qəlbləri Allahın qorxusundan titrəyər və idə tuliyyətə aleyhim ayatuhu və Allahın ayələri onlara oxunan zaman zadəthum imanən, onların imanını onlar artar və alə rabbihim yetevəkkəlun, onlar öz rəblərinə təvəkkül eləyərlər. İkinci ayə, digər ayə daha doğrusu bundan ibarətdir ki, yəni tərcüməsi budur ki, əlləzinə yuqimunə sələ, yəni müminlər o kəslərdir ki, namazı bərpa eləyərlər, namaz qılarlar, və mimmə razaqnəhum yunfiqun, və onlara ruzu olaraq verdiyimizdən Allahın yolunda belə deyək, sərf eləyərlər, xərcləyərlər. Bəli, dəyərli izləyicilər, bu ayələrin tərcüməsiydi, qeyd elədim. Ayələrin verdiyi mesajlar nələrdən ibarətdir? İlk mesaj bundan ibarətdir ki, əgər bir kəs mömindirsə, onda bir neçə xüsusiyyət gərək olsun. Baxın, Allahımız bu ayədə, bu ayələrdə daha doğrusu, möminlərin 5 mühüm xüsusiyyətinə işarə edib ki, onları qeyd edeyim. Baxın, ilk əvvəl gərək mümin məsuliyyətli olsun, məsuliyyət hissi. İkinci, imanın təkmilləşdirilməsi və idə tuliyyətə aleyhim ayatuhu zadəthum imanən, gərək mümin imanını kamilləşdirsin. Digər isə təvəkkül əhli, möminlər təvəkkül əhli olarlar və alə rabbihim yetəvəkkəlun, öz rəblərinə təvəkkül eləyərlər. Bu üç dənə qeyd elədiyim bir də mənəvi xüsusiyyətlərdir ki, bundan sonraki iki xüsusiyyəti də qeyd edeyim ki, bunlar da bir növ əməli xüsusiyyətlərdir ki, onların biri Allah Taala ilə əlaqədir, digər isə insanlarla əlaqədir. Əllədinə yuqimunə sələ, onlar namaz qılarlar, və mimmə razaqnahum yunfiqun, və Allahın belə deyə, onlara verdiklərini ruzudan infak edirlər Allah yolunda ki, bu da bu xüsusiyyətləri də qeyd elədim. Bu ayənin verdiyi ilk mesaj idi. Dəyərli izləyicilər, ayələrin verdiyi ikinci mesaj nədən ibarətdir? İkinci mesaj bundan ibarətdir ki, iman varsa, baxın, bir növ insanda iman varsa, bu daxili bir qorxu ilə müşahidə olunur. Allah Teala əvvəlcə buyurur ki, اِنَّمَا الْمُؤْمِنُونَ الَّذ۪ينَ اِذَا ذُكِرَ اللّٰهُ وَجِلَتْ قُلُوبُهُمْ. Möminlər yalnız o şəxslərdir, o kəslərdir ki, Allahın adı zikr olunanda, Allahın adı çəkiləndə onun qarşısında məsuliyyət hissi keçirdikləri üçün ürəklərin olar, qəlbləri qorxudan titriyər. Baxın, burada vəcələ sözü qeyd olunub, vəcələ sözü qeyd olunub. Vəcələ sözü insanın daxilində baş vermiş qorxu hissinə deyilir. Amma bu qorxu hissinin də mənbəyi iki şeydən biri ola bilər. Nədən ola bilər? Birincisi bu ola bilər ki, bəzən məsuliyyəti dərk etdiyinə görə, yəni insan Allahın müqabilində məsuliyyəti dərk eləyir və deyir ki, Allahın qarşısında öhdəsinə düşən belə deyə, vəzifəni layiqincə yerinə yetirə bilmədiyindən qorxduğuna görə. Və ikincisi də bu ola bilər ki, bəzən insan Allahın əzəmətini, belə deyək, böyük məqamını, sonsuz heybətini dərk etdiyi üçün qəlbi qorxudan titriyər. Misal vurun, mümkündür ki, bir şəxs əzəmətli, heybətli bir şəxsin görüşünə getsin. Baxmayaraq ki, o əzəmətli şəxs ona qarşı isti rəftar eləyir, mülayim rəftar eləyir, amma bu qarşı tərəf isə onun əzəmətinin qorxusundan bəzən görürsüz danışa bilmir, dili çəkəliyir.
baxmayaraq ki, qeyd elədiyim kimi, həmin o əzəmətli şəxs ona istirəftar edir. Baxın, bunlar hamısı bu cür qorxu əzəmətin dərkindən irəli gəlir. Yəni, qarşı tərəfin əzəmətini dərk edəndə qəlb qorxudan titriyər. Yəni, bu ayənin verdiyi ikinci mesaj idi, dəyərli izləyicilər. Üçüncü mesaj nədən ibarətdir? Baxın, Quranın hər bir ayəsi, dəyərli izləyicilər, Quran-ı Kərimin hər bir ayəsi imanı yüksəldə bilən bir nurdur, bir dəlildir. Necə ki, ayədə Allahımız buyurur ki, Tuliyyətə aleyhim ayatuhu zadəthum imanən. Allahın ayələri onlara oxunanda imanları daha da artar. Baxın, imanın mərtəbələri, dərəcələri var. Yəni, azala da bilər, arta da bilər. Möminlər o kəslərdir ki, onlar təkamül yolunda irəliləyirlər. Möminlər təkamül, inkişaf yolunda irəliləyirlər və Allahın da ayələri onlara oxunan zaman imanları daha da yüksəlir, daha da artır. Baxın, ilahi ayələrin təsir etmədiyi insan gərək öz imanının kamilliyinə şək eləsin. Bir insana ki, Allahın ayələri təsir eləmir, burada gərək biraz şək eləsin ki, öz imanında nəsə var. Yəni, tam kamil imanı yoxdur. İnkişaf və təkamül bir növ bütün canlı məxluqatın xüsusiyyətlərindəndir, dəyərli izləyicilər. Kamilləşməyən varlıq ya ölüb, ya da ölümə doğru istiqamət götürüb. Həqiqi möminlərə isə ayələr oxunanda, dəyərli izləyicilər, imanları artar və təkamül yolunda daha da irəli gedərlər ki, bu ayənin verdiyi üçüncü mesajı idi. Dördüncü mesaj nədən ibarətdir, dəyərli izləyicilərimiz? Allaha imanı olan, əgər bir şəxsin ki, Allaha imanı varsa, gərək həmin şəxs həm də namaz qılsın və insanlara yardım eləsin, infaq eləsin. Baxın, bir şey qeyd edim ki, bu edəmək deyil ki, ümumiyyətlə, insanın Allaha heç imanı yoxdur. Bunu demək istəmirik. Təbii ki, imanı var, amma belə qeyd edim ki, bu iman bir növ səthidir. Səthi imandır. Amma Allahın əzəmətinin dərki, bir kəs ki, Allahın əzəmətini dərk edir və bu səbəb olur ki, insan həm Allahla, həm də insanlarla əlaqə qursun. Əgər bir insan dərk edir Allahın əzəmətini məcbur olur bir növ, belə deyək, səbəb olur bu əzəmətin dərki ki, insan həm Allahla ünsiyyət qurur, neynir? Namaz qılır və həmsinin insanlara yardım edir. Yəni, namaz qılmaq və insanlara yardım etmək ki, ayədə qeyd elədim. Əllədiyinə yuqimunə sələh, o kəslərdir, möminlər, o kəslərdir ki, namaz qılarlar. Və min mərazaqnəhum yunfiqun və Allahın yolunda, belə deyək, ruzu olaraq verdiklərini infaq edirlər. Baxın, infaq haqqında onu qeyd edeyim ki, necə ki, ayədə qeyd olunur ki, və min mərazaqnəhum yunfiqun, yəni verdiyimiz ruzidən Allahın yolunda sərf edirlər, xərcləyərlər. Bu cümlə əslində geniş bir məfhuma malikdir. Yəni, əslində, həqiqətdə möminlərin yalnız maddi yox, ümumiyyətlə, mənəvi nimətlər ki var, onları da nəzərdə tutur ki, infaq eləyəsən. Yəni, möminlər təkcə, qeyd elədiyim ki, maddi şeylərdən yox, məsələn, elm, bilik, belə deyək, vəzifə, nüfuz, ümumiyyətlə, ixtiyarında olan hər nə varsa, bunların hər birindən istifadə eləyib Allahın bəndələrinə yardım göstərərlər, yardım edərlər. Bu bir neçə xüsusiyyəti ki, qeyd elədim. Sonda Allah Taala bundan sonraki ayələrdə buyurur ki, başqa ayədə bundan sonraki ayə ki, Ulaikə humul mu'minun haqqan. Onlardılar həqiqi möminlər. Lahum dərəcətun ində rabbihim. Onların Rəbləri yanında dərəcələri var. Və məğfiratun və rizqun kərim. Onlara məğfirət, bağışlanma və qüsursuz, belə deyə, ruzi gözləyir. İnşallah, dəyərli izləyicilər, Allah bizləri də bağışlananlardan qərar versin və bizləri də qüsursuz ruzunu görməyi nəsib etsin.